Dem, ümumiyyətlə giveaway nədir? Bir burda influencer-ın nə qədər gəlir var ki, təşkil edir, plüs də əşya formasında və ya hətta mükafat uduş formasında pul təqdim edir. Bizə ən yaxın olan, yəni Azərbaycan nümunəsində giveaway nümunəsinə ən yaxın olan Swift stacks-lərdir, yəni büskatmalardır. Lotereya ilə bağlı artıq vahid dövlət nəzarəti gətirilib. Şəxs giveawayə qoşulduğu anda müəyyən məsuliyyəti varmı və bu qanunsuzdurmu? Vətəndaşlara təsdiq edirik ki, həmin #lər olmamış. Giveaway-lərin straf olması, çünki onların təşkilatçıları vergi ödəyicisi deyillər. Hədiyyələrin 1000 manatadək olan hissəsi vergidən azad olur. Yəni biz giveaway-i və belə deyim də, lotereya haqqında qanunla tənzimləyə bilərik ümumiyyətlə. Əvvəllər lotereya ifadəsi çox məşhur idisə, bu gün artıq yeni bir ifadə bizim cəmiyyətimizə daxil olub ki, bu da giveawaydir. Giveawaylərin biz bu gün hüquqi tərəflərindən danışacağıq. Qonaqlarımız hüquqşünaslar Supanqarayev və Şahin Bayramlıdır. Xoş gəlmisiniz. İstirəməyə ilə ilk sualımızla başlayım. Ümumiyyətlə giveaway nədir? Bu barədə nə deyə bilərsiniz? Ümumiyyətlə giveaway marka sahiblərinin özləri tərəfindən və hətta onların eməşəşiq elədiyi bloqerlərmi deyək, yoxsa influencerlərmi deyək? Onların vasitəsi ilə böyük izləyici kütləsinə öz brendlərini, məhsullarını və yaxud da sadə adlarını təqdim etməsinin bir vasitədir. Və həmin giveaway paylaşılan postda, yəni hal-hazırda sosial şəbəkə üzərindən, xüsusilə Instagram vasitəsilə təşkilolunduğundan, xüsusi hərəkətlər eləmə öhdəliyi qoyulur ki, giveaway-in iradəli hərəkətlərlən iştirakçısı olasan. Məsələn, paylaşılan postu bəyənmək, digər səhifədə share şey eləmək və yaxud da həmin postun ə kommentlər hissəsinə Şahat, və rəylər hissəsinə dostlarını əlavə etmək kimi şərtlər qoyulur və həmin hərəkətləri icra etdikdən sonra avtomatik olaraq giveawayin iştirakçısına seçilirsən. Yəni iradə hərəkətlərlə, yəni hüquqda biz buna konkurrent hərəkətlərlə, yəni şifahi müqavilə bağlanıb bir növ giveaway təşkilatçısı ilə, yəni oyunun iştirakçısı arasında. Bu birinci anlaşdı. Hal-hazırda səndən nəzarət tutğun çox şuman giveaway buydu. Evet. Amma giveawayin tarixən yaranma zərurəti tamamilə başqa bir mənbədən qaynaqlanırdı. Bəzi giveaway-in yaranmasında əsas məqsəd marka sahibləri tərəfindən müştəri bazasını formalaşdırmaq olub. Yəni potensial müştərilər əsasında müştəri bazasını formalaşdırmaq olub və giveaway də kontakt məlumatlarını əldə etmək, potensial müştərilərin sosial demoqrafik xüsusiyyətlərini əldə etmək üçün bir vasitədir. Mən özüm giveaway-ə çox belə qatılmışam. Azərbaycanda yoxdaha çox. Yəni bu xarici platformalar var ki, saytlar var da. Bu Gleam.iodur. Bir də e Woodbook ad deyəsə səf eləmirəm isə belə bir sayt var. Mən özüm burada məsələn qatılırdım. Sadəcə burada yox, Book saytına ona qatılırdım. Amma burada sadəcə biraz udmaq şansı elə gəlir ki, insanlar az olur da və burada bir dənə ən çox belə deyim, fərq və daha üstünlük kimi bunu gördüm ki, Azərbaycanda məsələn bir dənə gəvə keçirlər ə onu like elə o şərhət bunun altında çox oldu, çox yorucu oldu. Ümumiyyətlə bu məsələ mənim görə çox, yəni müsabiqəyə qatlananda rahat olmalı da burada. Ora e, loqin olanda sadəcə biz e, mailimizi qeyd edirdik. Heç sən dedin bayaq məsələn postman adı falan, başqa bir dənə mail, başqa heç nə qeyd etməyib kifayət edir. Baxın indi hə? həmin markanın məqsədində də, yəni o kifayətdirsə, çoxu 90%-ində elə idi. Bəzən bir də belə e, motivation letter üçün bir şey istirdilər ki, yəni sən nə istəyirsən, bəs belə bir şey olurdu. Sadəcə çox olmurdu, yəni girişdə və yorulmurdun, çox rahat girirdin və hətta yəni e, bir loqin dirəndən sonra bir ulduzla sadəcə bir toxunuşla, yəni bir çox güvəbəylərə qoşulmaq şansın olurdur. Yəni burada bir də Amazon/ güvəbəy, Amazon/ var. linki ha, var. Orada o çox o yaxşıdır. Orda yəni, nə var? Yəni burada məsələn, sən deyək ki, bir satıcısan, amma malın satılmır da. Artıq bunu tanıtmalısan. Onun görə bunu hədiyyə qoyurlar. Məsələn, ə, olurdu, baxırdım, dostum bir evə qazanmışdı. Yəni mən hər dəfə qatıldım, <laughs> ulduzdum, yəni alınmadı məndə, amma belə ə, 50 dənə məsələn mal qoyurlar pulsuz. Həm də bunu mən özüm bəzən məndə motivasiya olur da məndə. Yəni bu pulsuz versə sonra bunlarla alırdım. Həm də bu tanıtmaq məqsədi ilə. Amma bizdə gövəy məqsədi mənəcə çox yaxşı olmur, nə barda yaxşı olmur. Çünki məsələn, bəzən e, bloqerlərin, influenserlərin yəni müqavilə imzalılarda, yəni müqavilə demə deyə buna şifahi bir şəkildə hazırlayırlar. E, və burada bəzən bir nəfərdən 15 dənə marka qoyulur. Bir az elə bir markanın dəyəri düşürlər. Yəni artıq o marka bir də bəzən elə influenserlərindən yəni e, kəsirlər ki, onlarla müqavil bağlayır ki. Yəni o ə, influencerun <laughs> yəni onlarla tərəfdaşlıq edən bir markadan mən artıq həqiqətən heç O gözündən düşür istərsən dəz. Yəni markanın reputasiyası mənim gözündən düşürdə. Məyə görə artıq yox olur marka. Əslində bununla bağlı bir əlavə edeyim. Sən deyillərini həqiqətən də yaxşı mövqelərdə, amma bununla bağlı əsas problem mən düşünürəm ki, ölkə ərazisində bir vahid tənzimləmənin gətirilməsi. Həmçində bir ə, biz məsələn sən xarici nümunələrə gətirirsən ki, burada müəyyən tətbiqlər var, müəyyən sistemlər var ki, orada artıq biz ə, girib asanlıqla bunu idarə eləyə bilərik, asanlıqla da qoşula bilərik. Bu vahid tənzimləmənin vahid sistemin yaradılması ilə bağlıdır. Azərbaycanda nisbətən çor təbiətli hal formalaşmış çı artıq məsələn giririk hansısa influencer və ya hətta bloqer öz imkanları şəraitində bir ə, giveaway təşkil etməyə çalışır və ya hətta buna cəhd eləyir, amma bu tamamilə çortabiyi hal alınmış olur. Amma buna vəhy tənzimləmə gətirməklə, bunu bir növ bir sistemlərlə inkişaf etdirməklə artıq insanlar üçün səmdiyən kimi, yəni yorucu şəraiti aradan qaldırmaq olar və artıq vətəndaşlar rahat şəkildə girib giveawaylərə qoşula bilərlər. Deməli Murad sən gözə məqamlara toxundun əslində. Mənim anlaşını verdiyim ikinci forma, yəni giveawayin saf, təmiz, çəkəbə bulaşmamış forması. Əslində sosial media üzərindən yox, Instagram platforması, Facebook platforması, bütün platformaların keçilir, amma məşhur deyəm, mən bu gün məhdud Instagram səhifəsində danışacağam. Ümumiyyətlə ixtisaslaşmış platformalar üzərində hətta keçilir. Bura Saastok ola bilər, Vbox ola bilər, Eynim. Glin ola bilər. Həmin Amazonun slash linki var ki, ora daxil olub ən yaxşı giveaway nümunələrinə tanış ola bilərsiz. Yəni indi marka sahibi ə öhdəlikləri bir növ ötürür həmin platforma platforma üzərinə. Necə ki biz indi hal-hazırda Instagramda influencer-in üzərinə ötürülmür öhdəlikləri təşkil etməsi və s. Burada da platformanın üzərinə ötürür və həmin giveaway platforma vasitəsilə təşkil olunur. Yəni ikinci bir məsələ budur ki, dilin bir postda 50-yə yaxın sponsorun qeyd olunması, marka adının qeyd olunması artıq onun nüfuzunu öldürür. Bu düzgün məsələdir, amma burada məqsəd nədir? Ümumiyyətlə giveawayin işləmə mexanizminə burada baxmalıyıq. Deməli, sual yarana bilər ki, burada influencer nə qədər gəlir var ki, təşkil edir? Plüsdə əşya formasında və ya hətta mükafat uduş formasında pul təqdim eləyir. Yəni burada gəlir əldə etmək üçün, məsələn, bir dənə giveawayə, məsələn, 50 dənə sponsor markadı qeyd olunur və həmin marka sahiblərinin hər birindən təsvir edir ki, 50 manat məbləğində ödəniş alınır, xidmət haqqı alınır və gördüyümüz kimi 50 evrosun 50 eləyir 250 2500 manat. 2500 manatın bir hissəsinə həmin pul mükafatını verir və yaxud da həmin bazar qiymətinə uyğun olaraq bir əşya alır, yəni vəd olunan mükafatı əldə edir və oğlan qəliplərinə verir və digər hissəsini isə artıq gəlir formasında özünə götürür. Yəni bu giveawayin işləmə mexanizmidir. Onlar məcburdular ki, bir nəsə sponsorun mark adını orada qeyd eləsinlər və vaxtda razılaşıb nisbətən bir sponsordan daha çox xidmət haqqı alıb, ə, bir sponsorun adında qeyd edilməyən artıq razılaşma məsələsidir. Ey nə, mən burada influencer olaraq bir şey demirəm. Onlar on su da sərf edir, amma burada məsələn, mən hesab edirəm ki, bu markalara çox sərf etmir. Çünki nəyə görə bir də ki, bu belə bir şeydir. Yəni məsələn, mən özüm də qoşulanda, sonra o giveaway bitəndə çıxıram followdan. Yəni çünki mən onlardan hədəf kütləsi deyiləm axı. Mən istirəm elə burdan danışmışkən, məncə keçidlər ki, giveaway-in hansı növləri var və insanlara giveaway-in növlərini bilmək niyə vacibdir. Aha, elə Supana dediyi mövzularla bağlı danışmaq istəyirəm. Giveawayin əslində biz ümmi və ya hətta da dar sərhəddə yanaşmalıyıq. Buna əslində vətəndaşlara izah eləmək də borcumuzdur. Giveaway mövzusu biraz ə, ümmi mövzuya yanaşsaq, yəni geniş sərhəddə yanaşsaq, bir məsələni və ya hətta bir maddi və ya hətta əmlakı, bir işi nisbətən ucuz və ya hətta ümumiyyətlə ə, hər şeydən azad, yükümlülüklərdən az şəkildə verməkdən ibarətdir. Amma bu ümumi mənada onun sadəcə fəlsəfi əhəmiyyətinə və dərininə varmaqdan ibarətdir. Amma belə ümumi mənada çıxsaq, yəni buna nisbətən dar çərçivədə baxsaq, giveawayin müəyyənləşdirilmiş 3 növü var. Bizə müəyyənləşdirilmiş və deyilən. Bura lotereyalar daxil edilir. E, bura sweepstakes-lər, yəni püşkatmalar daxil edilir və contestlər, yəni müsabiqələr aid edilir. Bəs bunların e, mənası nə deməkdir? Gəlin onları aydınlaşdıraq. İlk növbədə aydınlaşdırılması lazım olan sweepstakeslərdir ki, onlar əslində anlayışına görə bizə ən yaxın olan, yəni Azərbaycan nümunəsində giveaway nümunəsinə ən yaxın olan sweepstakeslərdir, yəni püskatmalardır. Yəni bunun anlamı nədir? İnsanlar bir növ buna daxil olmaqla bir növ şans əldə edir və bunun müqabilində ağlabatan miqdarda dəyəri azaldılmaqla müəyyənləşdirilmiş bir mal əldə edirlər. Məsələn, X maşını müəyyənləşdirək. Bu maşının tutaq ki, dəyəri 30.000 dollardı, daha da çox ola bilər. Adam bu püşçətməyə sadə əməllərlə qoşularaq, bunu yerinə yetirərək qoşularaq bir şans əldə edir. Bu şansın nəticəsində o ağlabatan miqdardan daha çox miqdarda bir mal əldə edə bilmiş olur. Və bu artıq əməllə onun qarşılığı düzgün müəyyənləşdirilmir, yəni bərabər deyil, proporsional deyil, amma qarşılığı miqdarında böyük həcmdə bir mal əldə edə bilər. Bu ayğətəndə bir də vurduğum ki, Azərbaycandakı QWEM nümunəsi əslindələ PUSH-HATMA, yəni SEB STACKS-a ən yaxın nümunə hesab olunur. Digər bir məsələ isə kontestlərdir. Kontestlər nədir? Bu müsabiqələrdir. Yəni buna qoşulmaq üçün insan və yaxud da əgər kim iştirak edəcəksə, o müəyyən bacarıqlarını və yaxud da biliklərini sərgiləməlidir. Bu artıq sosial medianın ə, geniş yayıldığı bir dövrdə və çaqda bu artıq videolar yayınlamaqla, müəyyən platformalarda şəkillərini yayınlamaqla şərtləndirir. Məsələn, bir adam öz rəsm bacarığını videoya çəkib yayınlamaqla artıq bir şans əldə etmiş olur. Burda onun şansı müəyyən bir fəaliyyətlə şərtləndirilir. Ona görə bu növ fərqləndirilərək müsabiqə adalmış olur. Digər bir son məsələ isə lotereya ilə bağlıdır. Bizdə lotereya ilə bağlı əslində vahid tənzimləmə formalaşdırılıb. Azərbaycan Respublikasının Qanunu var lotereya haqqında qanun. Və lotereyalarda bir fərqli nüans var. Biz bu lotereyaya daxil olmaq üçün, biz bu şansı əldə etmək üçün, burada hər bir üç növdə də əsas məsələ şansın əldə olunması ilə bağlıdır. Biz hər üç növdə şansı əldə etmək üçün müəyyən fəaliyyətlə məşğul oluruq. Məs lotereya növündə bu şans pulla şərtləşdirilir. Yəni insan lotereyaya daxil olmaq üçün, o şans əldə etmək üçün biletə müəyyən məbləğdə pul ödəyir. Yəni qarşılığını pul şəklində ifadə olunan bir forma ilə qarşılayır. Və bileti alaraq həmin şans əldə edir və yenə hər üs formada birləşdirən ən ortaq cəhət isə random olaraq məyənləşməsidir. Yəni bu randomluq müəyyən saytlar vasitəsilə canlı şəkildə də yayınlanaraq da bu etibarı ifadə edir. Hər hansı ki, bununla barədə danışacağıq ə etibarlı ifadələməklə vətəndaşlara bir növ güvən aşılayır və bunu da artıq hər üç növdə də biz görə bilərik. Amma bizim e, Azərbaycan nümunəsində biz bununla bağlı növləri açıq-açıq fərqlərini görə bilmirik. Düzdür, bu növlərin artıq biz ifadə edəndə görürük ki, müsabiqə olsun, e, sweepstakes-lər, püşkətmələr olsun, və ya hətta lotereyalar olsun, bunların hamısını görə bilirik. Amma iş praktikaya gələndə biz həqiqətən dəmi e, bu sweepstakes-lərlə lotereyaların fərqlərini, yəni bir növ Azərbaycan nümunəsini ifadə edirəm. Giveawaylərla lotereyaların arasındakı fərqləri nə dərəcədə fərqləndirə bilərik və ümumiyyətlə qanunvericilik və ə, bir növ əl çatımlıq baxımından Azərbaycan Respublikasının qanunvericiliyi bunu nə baxımdan ifadə edir və buna necə bir tənzimləmə gətirir? Onlar artıq biraz problemli məsələlərə bənzəyir məndə düşünürəm. Çünki hələ də bu istiqamətdə biz görürük ki, nə qədər insan ədalət uzluğun qurbanı olur hə, hə. və hətta hesablarına daxil olma vəsər bu kim alar? Bəs bunlardan qorunmaq üçün Hansada Murad olmadı ya da mövcud qanunlar nələrdir? İnsanları vətəndaşı qoruyan. Bununla bağlı bir neçə nüansı toxunmaq istəyirəm. Azərbaycan Respublikasının qanunvericiliyində lotereya ilə bağlı bir tənzimləmə gətirilib. Lotereya haqqında qanun var. Burada hətta elektron lotereyalarla bağlı tənzimləmə də var. Onlar artıq vahid meyarlar müəyyənləşdirir səlahiyyət orqanməylləşdirilib. Yəni bu lotereya ilə bağlı artıq vahid dövlət nəzarəti gətirilib. Ola bilər bu səbəbdə müəyyən problemlər yəşıyaq, ola bilər müəyyən boşluqlar olsun, amma bu yenə yəni də onun sui-istifadə hallarının çox əhəmiyyətli dərəcədə azalmasına səbəb olur. Amma giveawaylər ilə bağlı məsələ eyni dərəcədə deyil. Çünki giveawaylər ilə bağlı bizim Azərbaycanda, ölkəmizdə vahid tənzimləmə yaradılmır. Bəlkə sən də vurğuladığım kimi, məsələn, sən deyirdin ki, tətbiqlər rahat deyil, artıq sən də bir vətəndaş kimi burada öz problemlərini dilə gətirmiş olursan. Amma Azərbaycan Respublikası bununla bağlı heç bir sahibkarlığa dəstək olsun ya da hər hansı bununla bağlı özü bir vəhyt təşkilatı gətirsin. Hələ ki bir burada ifadə olunmuş bir addım görə bilmirik. Çünki Azərbaycanda artıq bununla bağlı nə sahibkarlığlıq sayəsində olsun, nə özü bir addım yorusun. Hələ ki heç bir müsait addım görünmür ə nə proqram olsun, nə tətbiq olsun ki, qeyvələr burada yerləşdirilsin, insanlara açıq şəkildə tətbiq olunsun. Bu yoxdur. Əslində bunun tətbiq olunması bir növ vətəndaşların özünə də bir güvən aşılaması həll olacaqdır. Çünki bu proqramın yaradılması üçün bir icazə mexanizmi yaradılacaqdı. Bu proqramın bir növ insanlara açıq şəkildə istifadə olunması üçün bir user requirement, yəni istifadəçi təlimatı formalaşdırılmış olacaqdı. Bu artıq insanlara etibar və güvən aşılanmış olacaqdı. Və nəzərə etibarilə də insanlar bu proqramdan istifadə edəsə, istifadə edərkən arxalarında dövlətin yüzünü hiss edəcəkdi. Bir növ dövlətə olan güvəni ifadə etmiş olacaqdı. Amma hal-hazırda hər hansı influencerlar və yaxud da bloqerlər öz nüfuzlarından, öz səhifələrindəki minlərlə kütlədən istifadə etməklə bunu artıq sui-istifadə alanə çevirdilər bir növ. Düzdür, bunu edə bilərlər, amma bu sui-istifadə fırıldaqçılıqla və yaxud da dəluduzluqla şərtləndirlirsə, bu artıq yol verilməzdir. Bəs vətəndaş dələduzluğa məruz qalır ki, GVV vasitəsindən, məsələn, ə, tutalım bir nəfər GVV adından insanlara birbaşa yazır ki, bəs ə, siz kart məlumatlarınızı atın, siz qalib gəlmisiniz. Bəs bu hissədə biz vətəndaş hara müraciət eləməlidir? Ümumiyyətlə günah kimdədir? Vətəndaşda yoxsa ə ki, vəvey keçirilən şəxsdə. Bunun tənzimlənməsi kim tərəfindən aparılmalıdır ya da müdafiəsi? Aha, bununla bağlı məsələdə ilk öncə biz Azərbaycan Respublikasının qanunvericiliyinə müraciət etməliyik ki, həqiqətən də bu məsələyə bağlı biz cinayət məcəlləsini istinad edə bilərikmi? Cinayət məcəlləsində 178-ci maddədə dələduzluq ifadə olunur və maddənin disposisiyası ondan ibarətdir ki, özgənin əmlakını onun etibarıyla sui-istifadə alanda və onu aldatma yolu ilə ələ keçirirsə, bu artıq dələduzluğu yaradır. Və burada da eyni məsələ artıq ortaya çıxır ə güvve keçirilən zaman biz ə, orta bir mükafat qoyuruq, müəyyən kriteriyalar daxilində təbii ki. Böyük mükafat qoyuruq və sadə əməliyyatlarla ona bir vəd edirik ki, sən qazanacaqsan, narahat olma və öz etibarımızla onunla ifadə edirik ki, məsələn məşhur bloqerdir və yaxud da məşhur bir inflouserdir, müəyyən bir kütləsi var və geniş bir ə, deyək ki, keçirir giveaway və onun nəticələrini elan edir və şəxsindən yazır ki, siz artıq qəlib qalib olmuşsunuz və zəhmət olmasa öz şəxs məlumatlarınızı paylaşın bizlən. Biz sizə tutaq pul mükafatıdır, onu yönləndirərək. Amma artıq yenə kart məlumatları ilə hərəkət etmək yolu ilə onun pulunu ələ keçirirlər bir növ. Şəxsini artıq burada artıq aldatma yolu ilə özgəsinin əmlakına ələ keçirmə faktı yaranır. Bununla bağlı vətəndaş pozuntu halında mütləq şəkildə artıq ə, bizdə 102 qaynar xəttindən istifadə etməlidir və polis ə bölmələrini müraciət etməlidir ən qısa müddət kəsiyində və bununla balalar artıq istintaq başlayacaq, araşdırma olunacaq və ə, artıq bu bu faktın qarşısı alınmış olacaq və həmin ə, fəaliyyəti tərtmiş şəxslərə də cinayət məvesiətinə cavab olunacaq. Amma bununla bağlı ilk olaraq ə, şəxsin təqsiri məsələsi ortaya girir ki, yəni şəxs buna qoşulmaqla mı özü bir pozuntuya yol açırmı və ümumiyyətlə şəxs kimi və ya qoşulduğu anda mənim məsuliyyəti varmı və bu qanunsuzdurmu bu suallara cavab tapmaq lazımdır. Hal-hazırda Azərbaycan Respublikasının qanun verəcəyi bizə onla bağlı giveawayin qanunsuz olmasıdan bağlı heç bir norma göstərmir və bizə konkret olaraq demir ki, Azərbaycan Respublikasının əraziları daxilində və qanunvericinin əhəd dairəsində giveawaylərin təşkili tamamilə qanunsuzdur və keçirilə bilməz. Düzdür, bundan bağlı müxtəlif ölkələrin qanunvericiləri var ki, onlar ümumiyyətlə şans oyunları olsun, qumar olsun və yaxud da lotereya olsun, bunların növlərini qadağan edir. Ki, məsələn, Kanada qanunvericiliyi cinayət məcəlləsində birbaşa bax göstərilir ki, bu şansla bağlı faktorlar qadağan olmalıdır və səfərlərinə hətta 206 və 211-ci maddələr daxilində də bu normalar təsbit olunur və müəyyənləşdirir ki, bu həmin insanlar hətta azadlıqdan məhrum etmə cəzası ilə də üzləşə bilərlər və birbaşa tənzimləmə göstərilir və bundan başqa həm də giveawaylərə qoşulan zamanda, giveawaylərin elan olması zamanda müəyyən kriteriyalar tutulmalıdır ki, bunlarla da danışa bilərik. Giveawaylərin elan olması zamanı müəyyən önəmli faktorlar var, müəyyən önəmli detallar var. Bu detalları biz üç hissə olaraq belə bilərik. Burada ilk növbədə giveawayin müddəti məsələsi olmalıdır. Yəni deadlinelar, son müddət haçandır, nə vaxt bitəcək bu deadlinelar aha bəzən qeyd olmaya da bilər. Bunu mütləq şəkildə tənzimləmək lazımdır. Ən əlaqəli faktorlardan biri budur. Qoşulan şəxs sonunda nə ilə ödəyəcək? Bunun qeyri-məyen olması artıq giveawayi bir növ bizim üçün təşkil olmaz edir. Yani Giveawayin sonunda vətəndaş konkret şəkildə nə ilə ödəyəcək? Maşın ödəyəcək, pulun mükafat ödəyəcək və ya hər hansı xidməti dəmir şəkildə ödəyəcək. Bunları da artıq fərqləndirmək lazımdır və bunlar da mütləq şəkildə sonda əla olmalıdır. Növbəti önəmli faktor isə qüvvəyə təşkil edən ə, şəxsin onunla bağlı ə, müraciət kriteriyalarıdır. Yəni giriş yeri ə, və yaxud da giriş sayı, ə, bundan başqa giriş edəcək şəxsin, yəni qüvvəyə qoşulacaq şəxsin yaş mətələbi, location tələbi də ola bilər ki, bununla bağlı da vəhid tənzimləmələr göstərilməlidir ki, şəxs qoşulan zaman yaş tələbi bildirilməyətdi, bildirilmərmi? Bu da qüvvəyə alınma şərtlərinə daxil edilməlidir. Düzdür, hazırda Azərbaycanda məsələn Biz nə görürük? Bloqerlər paylaşır postu. Deyirlər ki, qoşulmaq istəyirsinizsə, tag edin, üç dostunuzu, klassikləşmiş artıq versiyadır. Və ya hələ like edin, save edin, dostlarınızla paylaşın. Bu kimi meyarlar görürük. Biz burada nə konkret olaraq ə, yaş meyarı görə bilərik ki, məsələn, 18 Avstraliya qanunvericiliyi bizə bununla bağlı qadağalar müəyyənləşdirir ki, 18 yaşından aşağı heç bir şəxs şansla bağlı müəyyənləşdirilmiş heç bir məsələyə girə bilməz ə giveynərlə bağlı yaş kriteriyasını vurğuladım. Bizdə bununla bağlı de, qeyd etdiyim ki, Azərbaycan Respublikasının qanunvericiliyində giveynənlə bağlı yenə qeyd edeyim ki, tənzimləmə yoxdur. Amma analogiyaya əsaslanırsaq, lotereyalar haqqında qanunda oxşar müddəa var ki, 18 yaşına çatmış və könüllü prinsipə əsasən hər bir şəxs lotereyaya qoşula bilər və bundan da artıq biz bunu oxşar məsələni bura tətbiq edəcək, artıq belə bir məsələ yaranır ki, giveaway məsələsində artıq yaş kriteriyası ortaya girməliydi. Çünki burada əsas məsələdə şans faktorunun fərqləndirilməsidir və hər iki məsələdə də şans faktoru mühüm əhəmiyyət daşıyır və belə deyim ki, həm giveawaylərin, həm də lotereyaların canı elə şansdır. Belə kimi vəziyyətlərin formatında bəzən e, influencer ona eləmir, mütləq gizli reklam olmasın deyə orada qeyd olunmalıdır. Hətta bir də nə yəni e, görmüşdüm 20 K səhifəsi olan e, bu, bir profil. Bu e, reklam haqqında Azərbaycan Respublikasının 8-ci maddəsində, 8.2-də deyir ki, gizli reklama yol verilməz. 8.1-də deyir ki, bəs gizli reklam nədir? Hmm. Yəni gizli reklam bir növ e, reklam istehsasçılar tərəfindən yəni kütləyin kütlənin şüurlu altı təsir etməklə reklam və yaxud da reklam hüququ əsasında qorunur #ləri, yəni Instagram deyə burada # formatında qeyd edilirlər. Yəni bu qeydlər olmadan paylaşılması artıq gizli reklam hesab olunur və biz vətəndaşlara tövsiyə edirik ki, həmin #lər olmamış ki və ilə əstra olması, çünki onların təşkilatları və görəçsi deyildi. E, bu arada Supan gizli reklam haqqında danışmışkən biz e, hüquqda e, bloqerlik mövzusu haqqında bir e, video çəkmişdik ki, onu da açıqlama hissəsindən e, linkdən baxa bilərsiz. Biz bu mövzuda e, burada e, reklam haqqında qanunun 8-ci maddəsindən, yəni burada gizli reklam haqqında ətraflı olaraq danışmışdıq. E, mən istirem elə digər sualımı növbəti sualımı verim. E, biz dediyimiz kimi ümumiyyətlə burada yəni artıq bu da bir fəaliyyət olduğuna görə sən də bayaq qeyd etdin ki, influencer buradan harda səbir qazan əldə edirlər. Və ona görə də burada artıq onlar vergi ödəyicisi kimi restorandan keçməlidirlər, vergi ödəməli də dövlətə. Bəs burada verginiz tənzimlənir. Yəni həqiqətən onlar vergi ödəyicisi kimi dövlətə qeydən keçilərmi yoxsa yox? Ümumiyyətlə məsələ belədir ki, biz iş növbədə gəlir əldə edilən subyektləri müəyyənləşdirməliyik və hansı əsaslara görə, hansı qaydalara gəlir əldə edirlər? Burda təbii ki, əsas gəlir aldığı olan şəxslər, əgər giveaway uğurlu olsa, sponsorlar, yəni marka sahiblərinin özləridir. Və onların da vergi öhdəliklərini necə icra edirlər sualına cavablayaraq belə deyim ki, onlar onsuz da dövrü olaraq öz mənfəətlərini bəyan edirlər və bəyan edəndə əgər giveawayn onlara faydası olubsa, artıq onların müştəri bazası çoxalır və bəyan edəndə həm müştəri bazasında olan artıma görə, artan gəlirlərin də bəyan edilir. Avtomatik olaraq ə, həmin vergi öhdəliklərini icra edirlər. Burda ən əsas məsələ isə ortada olan, yəni əlaqələndirən təşkilatsız influencer ola bilər, blogger ola bilər və hətta marka sahibinin özü də ola bilər. Ola bilər izləri kütləsı çoxdur və elə özü təşkil edir. Onların vergi öhdəliklərini icra etməsi üçün vergiöləsi kimi qeyd edilməlidir. Qeyd edilmələri və standartları özləşin tapıb asan xidmət müraciət eləyərək, ərazi üzrə asan xidmətə müraciət edib vergi ödəyə bilər. Və ya elektron poçt vasitəsilə asan imza varsa, asan imza vasitəsilə anla bilər. Yəni bu ayrıca bir mövzudur digər bir subyektsə təbii ki qalıbdır. Yəni qalıb öz vergi göstərtiklərini izrəliyir. Yəni bu biraz maraqlı məsələdir. Deməli, vergi nizamnaməsinin 101.5-ci maddəsi var. Orda qeyd edilir ki, hədiyyəyə görə, yəni pul şəklində, yəni pul şəklində mükafat və ya ödəniş formasında olan hədiyyəyə görə ödənmə mənbəyində vergi tutulur və həmçinin ödənmə mənbəyində vergi tutmağı borc olan şəxslərin siyahısında da həmin hədiyyəni verən şəxslər apona borcla hesablanır da. Yəni vergi məzəlləsi onları borcda hesab edir ki, siz ödəniş mənbəyində 10% vergi tutmalısınız. Yəni məsələn belə təsəvvür edək ki, 4000 manat ödəniş məbləği nəzərə tutulub qalibə və 4000-in 10% yəni 400 manat 4000-dən çıxılır və 3600 manat verilir qalibə. Qalan 400 manatı isə tədiyəni verən şəxs tərəfindən ödəniş mənbəbində tutulur və dövlət verici xidmətinə bəndi olanında ödənilir. Bu belə bir məsələ. Digər bir məsələ isə budur ki, hədiyyələrin 1000 manatadək olan hissəsi vergedən azad olunur. Yəni hədiyyələrlə, yəni yarış və müsabiqələrin nəticəsində vəd olunmuş hədiyyələr, hətta lotereyalar vergi mənzəlləsində ayrı-ayrılıqda tutulur. Yə ona görə də bunların tənzimlənməsi vergi baxımından demək olar ki, eynidir. Yəni bir dənə fərq bundan ibarətdir ki, lotereyada giriş üçün məbləğ nəzərdə tutulur və həmin məbləğ çıxıldıqdan sonra vergi həmin məbləğə hesablanır. Amma giveawaydə belə bir məbləğ olmadığına görə elə birbaşa məbləğdən tutulur və 1000 manat əhissəsi azaddır. Məsələn, uduş olaraq Sirmuz Ultra nəzərət telefonu və bazar qiyməti hesablanır. Real bazar qiyməti 3120 manatsa, 1000 manat əhissəsi, yəni çıxılır və 2120 manat hissəsində ə məcəz zərbə olunur. Mənim belə bir sualım var. Deməli ə, tanınmış, ə, yəni həqiqətən də bizim reklam ehtiyacı olmadı ehtiyacının olmadığını düşündüyümüz brendlər var ki, ə, biz danışanda ki, bəs ə, giveaway sırf ə, müştəri bazasını tutalım yaranması üçün ə, olan bir strategiyadır. Bəs sizcə böyük brendlər ə, niyə ə, giveaway həyata keçirirlər? Yəda onların məqsədinədir. Biz burada vətəndaş olaraq o okay, keynəcə qazanırıq, məsəl onların məhsullarını. Hansı ki, bəlkə də bir çox şəxs ə, artan qiymətlər baxımından bunu anla bilmir. Bəs burada ə, həmin brendlərin mövqeyi nə olur? Hal-hazırda bizdə bir növ zamanı çox sürətli necə deyilir? Yəni sosial media marketinqində artıq bir çox meyarlar dəyişib. Biz əslində giveawaydə müəyyən qədər ə, zaman ödənəşməyətdondan istifadə edirik. Zaman ayırırıq, müəyyən əməliyyatlar həyata keçiririk. Bir növ bunun qarşılığını vermiş oluruq əslində o etdiyimiz əməliyyatlarla postu like etmək olsun, səhifəni follow eləmək olsun, postu sev eləmək olsun. Bu kimi əməliyyatlar əslində onun qarşılığını ödəyir. Məsələn, məşhur brendlərin bunda məqsədi nəyindən ibarət ola bilər? Əslində məşhur olmaq meyarı nisbətən nisbi anlayışdır. Sənə görə məşhur ola bilər və ya hətta suna görə məşhur ola bilər brend, amma mənə görə məşhur olmaya bilər. Mən o brendə hələ də məlumatlı olmaya bilərəm. Əslində belə məşhur brendlərin məqsədi daha geniş daha geniş kütləyə çatmaqdır. Çünki həmin ə, məşhur brendlər həmişə daha çoxunu istəyir və qarşılarında bir növ təsəvvür elə ki, neçə milyardlıq dünya əhalisi var və onların da məqsədi daim genişlənməkdən ibarətdir. Nəzərə alsaq ki, brendlərin heç biri hamısı bütün dünyanı əhatə edə bilmir və nə qədər çox satış eləməyi hədəfləsələr də bu məqsədləri daim artan sferadələrliyir. Ona görə də niyə də olmasın? niyə də gövvəylər təşkil edə bilməsinlər? Niyə də bir vətəndaşı və yaxud da bir şəxsi sevindirərək minlərlə yenə alıcı qazanmasınlar və yaxud da daha çox alıcı qazanmasınlar? Və nəzərə alsaq ki, bu tipli geniş markalar və yaxud da məşhur markalar daha güclü influencerlarla işləyir və yaxud da daha güclü təşkilatlarla işləyirlər və onda onların artıq əhatə dairəsi də, yayım gücü də daha geniş olur və potensial müştəri bazarı da daha geniş ayrılmış olur. Ə bir də bu elektron lotereyalar var da. Bu elektron lotereyalarla giveawayin fərqi nədən ibarətdir? Yəni biz giveawayi belə deyim də loteriya haqqında qanunla tənzimləyə bilərik ümumiyyətlə. Hə, ümumiyyətlə Murad, burada 1 nömrəli qərar odur ki, yəni biz nəyə nəzər tutmalıyıq? Əsas məsələ odur ki, burada giveawaylər loteriya haqqında qanunun əhatə dairəsinə düşmür. Yəni giveawaylər loteriya haqqında qanunla tənzimlənmir. Yəni giveawayi tənzimləyən platformun, yəni məsəl Instagramın daxili qaydalarıdır və bu yaxın dinimiz reklam haqqında qanunnda nəzərə tutulan bir maddədir. Maksimum ona təzənlənə bilər. Yəni lotereya haqqında qanunla tənzimlənmir. Elektron lotereya məsələsi üçün çox aktualdır. Bu lotereya haqqında qanunun 8-ci maddəsi var. Orda elektron və virtual lotereya kimi nəzərə tutulub. Orda qeyd olunur ki, virtual mühitdə təşkil olunan, lisenziya almış platformalar tərəfindən təşkil olunur. Görünürsünüzmü lisenziya almış platforma olar. Yəni fərdi məlumatların qorunmasına görə lisenziya alırlar və s. Amma ə, sosial şəbəkələrdə, məsələn, Instagram-da bu tip lisenziyaların nəzərə tutulmadığına görə ə, bu giveaway adlanır və digər ən əsas fərq bunlarla ibarətdir ki, giveaway-də iştirak etmək üçün heç bir ödəniş tələb olunmur iştirakçılardan. Mm -hmm. Amma lotereyada lotereya biletini aldıq əldə etmək üçün ə, biz avtomatik olaraq lotereya bileti əldə edirik və bir növ ə, uduşa maddi də təhəffə verir, maddi dəstək oluruq. Amma giveaway-də heç bir maddi dəstək olmuruq on ancaq sponsor, yəni marka sahibi maliyyələşdirir və biz həmin gəlir hesabını hədiyyə edir, əldə edir və s. Amma lotereyə də gəlir həm bilet pullu hesabına formalaşır, həm də sponsorun verdiyi həmin xidmət haqqı əsasındam deyək, həmçinin hədiyyəni ola bilər ki, birbaşa алып gətirsin. Yəni maliyyə fondu belə formalaşır biz bu günki vəvelərdən danışdıq və düşünürük ki, vətəndaş mövqeyini bu prosesdə kifayət qədər açıb bildik. Sizlərə təşəkkür edirik bu gün gəldiyiniz üçün və düşünürəm ki, yenə çox informativ, həmçinin də çox sadə dildə əhəmiyyətli məqamlara toxunduq. Əgər sizin də bu mövzuda suallarınız varsa, ümid edirik ki, braqlaşdığımız izləyiciləriniz suallarınızın cavab cavabını tapa bilərsiniz. Belə və son olaraq da onu qeyd eləyək ki, izlədiyiniz təqdirdə, əgər video sizə hər hansısa bir ə, belə də informasiya verirsə, bəyənməyi və ə, rəylərinizi bölüşməyi unutmayın. Sağ olun.